Əgər iki ayağınızdan biri digərinə nisbətən daha çox şişibsə, bu çox təhlükəli bir şeyin ilkin əlaməti ola bilər. Ümumiyyətlə, ayaq şişmələri heç bir şəkildə sağlam deyil. Amma ikisindən biri daha çox şişirsə, bunlarla yanaşı olaraq sizdə ağrı, həmin nahiyədə gərginlik, şişmə, qızartı da varsa və ekstra olaraq siz son günlərdə hərəkətsiz qalmısınızsa, uzun səyahət eləmisinizsə, bu istər maşın səyahəti olsun, istər təyyarə səyahəti olsun, yaxud da əməliyyat keçirmisiniz və hər hansısa bir səbəbdən uzun müddət yataqda qalmısınızsa, artıq mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Amma bunlar olmasa belə həkimə müraciət etmək lazımdır. Çünki bunun arxasında dərin ayaq venalarının trombozu ola bilər və bu çox təhlükəli vəziyyətdir. Çünki tromb damardan qoparsa, gedər ağciyərə, ağciyəri tutar damarlarına və ağciyər emboliyasına səbəb ola bilər və yaxud da beyinə gedə bilər. Beyində damarların tutulmasına nəticəsində infarkta səbəb ola bilər. Yəni heç bir şəkildə bu sağlam bir vəziyyət deyil və səbəb istər tromboz olsun, istər olmasın, mütləq şəkildə əgər görsəz ki, ayağınızdan biri digərinə nisbətən şişməyə başlayırsa, həkimə müraciət edin ki, vaxtında diaqnoz qoyulsun və dediyim həmin ağırlaşmalara gedib çıxmasın.